Naftalan şəhər icra hakimiyyətinin başçısı vəfat edib. Report xəbər verir ki, Naftalan şəhər icra hakimiyyətinin başçısı Rövşən İbrahimov gecə saatlarında vəfat edib. Naftalan şəhər icra hakimiyyəti başçısının müavini Afət Cəbbarova report açıqlamasında faktı təsdiqləyib. Məlumata görə o, Bakı şəhərində yaşadığı evdə dünyasını dəyişib. Qeyd edək ki, Rövşən Hüseynoğlu İbrahimov 1967-ci ildə Siyəzən rayonunda anadan olub. 1991-ci ildə Azərbaycan İnşaat Mühəndisləri İnstitutunun Sənaye və Mülki Tikinti Fakültəsini bitirərək İnşaat Mühəndisliyi ixtisasına yiyələnib. 1986-88-ci illərdə həqiqi hərbi xidmətdə olub. Əmək fəaliyyətinə 1991-ci ildən Azneft İstehsalat Birliyinin Xəzər Dəniz Neft-Qaz Tikinti Trestində iş icraçısı olaraq başlayıb. Azərbaycan Respublikasının Dövlət Neft Şirkətində müxtəlif sahələr üzrə rəhbər vəzifələrdə çalışıb. 2011-ci ildən 2018-ci ilədək Dövlət Neft Şirkətində Sosial İnkişaf İdarəsinin Tikinti Departamentinin rəis vəzifəsində işləyib. Azərbaycan Respublikasının neft sənaye işçilərinə təltif edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 19 sentyabr 2014-cü il tarixli sərəncamına əsasən tərəqqi medalı ilə təltif edilib. 18 may 2018-ci il tarixdə Naftalan şəhər icra hakimiyyətinin başçısı təyin edilib.